sabahki dövrə əhatə eləyəcəkdir. İki gün müddətinə bütün Qurban Bayramı. Mən bu fürsətdən istifadə edərək bütün millətimizin, xalqımızın Qurban Bayramını təbrik edirəm. Onlara xoş arzularımla, onlara xoş günlər arzulayıram. Və bu ənənəvi olaraq da bu bizim bugünkü gözəl bir bayram günündə Kənd Təsərrüfat Nazirliyi böyük bir gözəl bir kampaniya təşkil etdi. Və burada heyvanların çəkiləri özünüz görürsünüz göz qabağındadır. Çəkiləri hamısı 14-15 kq çəkiləri olan heyvanlardır ki, cəmi sağlam, bəli, sağlam, cavan heyvanlardır və onların hər birində qiyməti 95 manat qiymətindədir. Hansı ki, ümumi məbləğdə olan heyvanların qiymətindən bir xeyli aşağı, bəli, xeyli aşağıda. Məsələn, bu qiymət, bu bazarda olan qiymətlər bu ardıca 130-140 manat məbləğində olan bir qiymətdir. Ancaq əhalinin sosial vəziyyətini nəzərə alaraq, bugünkü gündə işlərimizi daha da gözəl göstərmək üçün ümumiyyətlə götürdükdə hər bir təşkilat biz hörmətli prezidentin ətrafında sıx birləşərək bu cür tədbirləri keçirsək, ölkəmizdə, xalqımızda bu firavanlıq gözəliyi daha da çox artar və daha rifahı daha yaxşı olar. Bir daha xoş olmalarımla, bir daha bugünkü bayramımızı təbrik edirəm. Gözəl günləriniz olsun, sağ olun. Bütün Azərbaycan xalqını təbrik edirəm, sizlə belə. Yaxşıdır, sərfəlidir. Çox sərfəlidir. Başqa yerlərə nisbətən çox sərfəlidir. Allah bura təşkil edənlərin, Respublikanın başçısının, dövlət başçısının, dövlət nümayəndələrinin hamısını təbrik edirəm, can sağlığı arz edirəm. Günə görsün, Beləncı qurbanı biz Şuşada, Xan kəndində, İrəvanda, Zəngəzurda kəsək. Biz təbrik edirəm, sonra sizin alansınız. Çox sağ olsunlar, gətirib qəşəb bilək. Ucuz qiymətə verirlər, razıyıq. Alıb aparıb qurbanlığı kəsirik. Allah cəmi müsəlman dünya aləmin qurban bayramını təbrik edir. Özünüz sağ olsunuz. Bəli. Qiymətlər razısınız. Yaxşıdır. Normal qiymətlərdir. Şərait. Şükür Allah, yaxşıdır. Allah gəlir. Çox sağ olun. Bayramı necə keçirirsiniz? Təəssüratlarınız nədir? Çox gözəl, sizinlə bayramı təbrik edirəm. Çox gözəl şərait var, Allah canından sağ eləsin. Qiymət əla, biz razıyıq. Təşkilatçı kimdirsə Allah canını sağ eləsin, bu şərait bizə yaradır. Millət 95 manat. Neçə kilodur? Valla, indi biz onu çəkə vurmuruq, haradasan, indi nə gələrsə odur. Onu biz çəksin bilmədik. Hə, çox sağ olun, minnətdaram sizə. Sağ olun, bayramı da keçirəcəksiniz bunu. Bayram normal, əla. Qiymətlər, buradakı qiymətlər yaxşıdır. 95 manatdan. Yaxşıdır, buradakı qiymətlər normaldır. Normal olacaq. Hə, inşallah. 2 dənəsini götürəcəyik elə ailəmizin. Böyük ailədir. Böyük ailədir, hə, böyük ailədir. Harca 10 nəfərdir. Deməli, Kənd Təsərrüfatı Nazirliyinin tabeliyində olan Kənd Təsərrüfatı İstehsalat müəssisələrindən müəssisələrindən gətirilmişdir, erkək heyvanlar gətirilmişdir. Bunlar da ki, Abşeron rayonundan, yəni bundan əlavə Qubadan, Siyəzəndən, Lerişdən, Beyləqandan, Şəmkirdən, Şamaxıdan və bu qədər. Yəni orada gətirilmişdir. Və bütün heyvanlar standart olaraq 95 manata verilir. Sayı bilinir mi? Sayı hal-hazırda yasamal ərazisində 548 baş heyvan saxlanmışdır. Yəni, ofiş o qədərdir. Bundan əlavə də bəli. Bundan əlavə Xətai rayonunda, Keçlədə və Badamdar ərazisində satışa çıxarılmışdır, yarmarkalar təşkil olmuşdur. Bu da əhalinin iqtisadi vəziyyətini nəzərə alaraq əhaliyə kömək məqsədini təşkil etmişdir. Tibbi müayinə keçirilmişdir. Bəli, tibbi müayinə keçirilmişdir hamısı. Nazirliyin əməkdaşları gedib orada baxış keçirmiş və sağlam heyvanları satış üçün bazara çıxarılmışdır, bəli.